Gürcüstanda keçiriləcək parlament seçkilərinin nəticələrinə Qərb təsir göstərməyə çalışacaq. Bu, Qərbdən maliyyələşən qeyri-hükumət təşkilatları, eləcə də bir sıra digər təşkilatlar vasitəsilə ola bilər. Bunu Xəzər Xəbərə gürcü politoloqlar bildiriblər. Ekspertlər hakimiyyətin xarici təsirlərə qarşı atdığı addımlardan danışıblar. Oktyabrda Gürcüstanda növbəti parlament seçkiləri keçiriləcək. Bu seçkilərdə bizi yeni reallıq gözləyir. Belə ki, seçkilərə xarici müdaxilələrin olmaması üçün Hakim Gürcü Arzusu Partiyası xarici təsirin şəffaflığı haqqında qanun layihəsini qəbul etdi. Bu isə müxalifət tərəfindən heç cür qəbul edilməz qarşılandı və bu qanunu Rus qanunu adlandırırlar. Hazırda bu qanun Konstitusiya Məhkəməsindədir və müzakirələr davam edir. Düşünürəm ki, seçkilərin nəticələrinə Qərb təsir göstərməyə çalışacaq. Bu, Qərbdən maliyyələşən qeyri-hökumət təşkilatları, eləcə də bir sıra digər təşkilatlar vasitəsilə ola bilər. Politoloq Simon Kopadze isə dedi ki, seçkilərlə bağlı böyük gözləntilərimiz var. Hakim partiya öz dəstəkçiləri ilə qələbəyə hazırlaşır. Qeyd etmək lazımdır ki, dünyanın diqqəti Gürcüstanda keçirilən seçkilərdə olacaq. Belə ki, xarici müşahidəçilərin sayının çox olacağı gözlənilir. Hakimiyyətin ərazi bütövlüyünün bərpası ilə bağlı verdiyi vəddlər, eləcə də seçki qabağı hakim partiyanın çıxışları qələbə üçün atılmış addımlardır. Azərbaycan xalqı bir neçə gün öncə düzgün seçim edərək ölkənin ərazi bütövlüyünü bərpa eləyən, tarixi torpaqlarını işğaldan azad edən liderin partiyasını dəstəklədi. Ümid edirəm ki, Gürcü xalqı da qarşıdan gələn seçkilərdə düzgün seçim edəcəklər. Gürcü politoloqlar oktyabr ayının 26-sında baş tutacaq parlament seçkilərinin gərgin keçəcəyini bildirirlər. Seçkilərin nəticələrinin Gürcüstanın qərbə inteqrasiyası baxımından mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıblar. Almaz Nadiroğlu, Cəlal Qasımov, Aytən Fehruz, Xəzər Xəbər.